Sabah futbol üzrə Azərbaycan Premier Liqasının 18-ci turu çərçivəsində Kəpəz şəhər stadionunda Qarabağı qəbul edəcək. Bununla da Sarı Göylər 2017-ci ildə Gəncədə ilk ev maçına çıxacaq. Çempionatda sonuncu dəfə ötən il noyabrın 27-sində Nizam Yurdunda oynayan Kəpəz uzun müddətdən sonra doğma meydanda doğma publika önündə görünəcək. Əslində komanda fevralın 4-də Gəncədə çıxış etməli olsa da, əlverişsiz hava şəraiti zirə ilə ev oyunun statusunu dəyişmişdi. Elə indi də 2 gündür ki, yağan qar səbəbindən meydan ağırpəyə bürünüb. Amma klub rəhbəri oyun baş tutsun deyə durumu dəyişmək üçün səylərini davam etdirir. Bildiyiniz kimi 3-cü dövrənin ilk oyunda biz ev oyunumuzu keçirə bilmədik hava şəraitinə əlaqədar olaraq. Həmin gün hava çox sərt keçmişdi, qar həddi normadan artıqdı. Ancaq bugünkü hava şəraitinə nəzərə alaraq, baxmayaraq ki, qar var, stadionlar hal-hazırda təmizlik işləri gedir, sabah oyuna tam hazır olacaq. Ona görə də biz azərkeşləri dəvət edirik komandamızın belə çətin gündə dəstəyini əsirgəməsinlər. Çünki biz azərkeşlə birlikdə bir ailəyik. Meydançanı qardan təmizləmək üçün əraziyə texnika və canlı qüvvə cəlb edilib. Görülən işlərdə azərkeşlər də yaxından iştirak edir. Həm yağışda, həm boranda. Kəpəz harda, biz orada. Bu deviz Gəncə Kəpəz azərkeşlərinə məxsusdur və istənilən hava şəraitində komandanı dəstəkləməyə yönəlmiş bir şuardır. Bəs görəsən azərkeşlər əməldə necə, devizlərinə sadiq qalacaqlar? Bu suala cavab tapmaq üçün sorğu keçirdik. Mən elə fikirləşmirəm ki, yəni yağışlı, qarlı hava yəni Kəpəzin azərkeşlərinə təsir eləsin. Bu, hər kəsə bəllidir ki, Kəpəz azərkeşi Azərbaycanda bir nömrədir. Yəni daima komandasına dəstək olur hər zaman. Sadəcə mən belə başa düşürəm ki, ola bilər ki, komandanın uğursuzluq çıxışı yəni azərkeşlərə təsir eləsin. Amma hər halda komandan bu çətin günündə Gəncəli azərkeşlər komandasını tək buraxmayacaqlar. Komandanı sona kimi 90 dəqiqə nəticədən asılmayaraq dəstəkləyəcəklər. Çətin hava şəraitinə baxmayaraq biz azərkeşlik eləyəcəyik. Dəstək olacaq komandamıza. Baxmayaraq komandamız çətin bir vəziyyətdədir. Yenə də komandamıza dəstəyimizi artırıb dəstək eləyəcək komandaya. Daima Kəpəzin arxasındayıq. Yağış, qar olmasına baxmayaraq hər zaman stadionda oluruq. Hətta balaca uşaqlarımızı da aparırıq ki, biraz təmiz hava alsınlar. Yəni, komandamızın uğuru üçün hər şey etməyə hazırıq. Sabahkı oyuna görə biletimizi də almışıq, sabah biz orada olacaq. Mən bir qocaman azərkeş kimi azərkeşləri dəvət edirəm. Belə havada havada qorxmasınlar. Futbol elə olub ki, yağışda da biz, yağışda da oynamışıq, qarda da oynamışıq. Kəpəz klubunun azərkeşlərlə iş üzrə əlaqələndiricisi Elmar Əliyev də Qarabağla görüşdə fanatların stadiona gələcəyinə inandığını bildirib. Azərkeşlər evdə də baxa bilərlər, isti evdə, isti çay içərsə, televizor arxasında baxa bilərlər. Amma mən azərkeşlərə demək istəyirəm ki, gəlsinlər, sabahkı oyunda komandamıza dəstək olsunlar. Dost bugünkü gündə tanınırlar. Bizim azərkeşlər hər zaman komandanın arxasındadır, sabahkı oyunda da komandamıza yetərincə dəstək verəcəklər. Fevralın 12-sində keçiriləcək Kəpəz Qarabağ oyunu saat 14:30-da başlayacaq. Azad Rəfi, Rüfət Allahverdiyev, Gəncə.